Dostlar, hər il olduğu kimi 2026-cı il də Investazla bərabər fürsətlər ili olacaq. Çox maraqlı təkliflər var. Gəlin onlardan bəzilərini Investaz şirkətinin Tədris və Analitika Departamentinin baş mütəxəssisi Rövşən Məmmədovdan öyrənək. Rövşən müəllim, xoş gördük sizi. Əvvəla yeni 2026-cı iliniz mübarək olsun. Sizə də, treyderlərimizə də bol-bol uğurlar arzulayırıq. Rövşən müəllim, bu artıq ənənə halını alıb ki, Investaz hər il treyderlərə çox maraqlı fürsətlər və imkanlar təqdim edir. Xahiş edərdim ki, bu haqda ətraflı məlumat verəsiniz. Təşəkkür edirəm. Investaz investisiya şirkəti öz müştərilərinə valyutalarda, kriptovalyutalarda, əmtələrdə komissiyasız ticarət şərtləri təklif eləyir. Növbəti ilin kampaniyasında 31 yanvara qədər qeydiyyatdan keçən yeni müştərilərə swaplarda güzəşt, spreadlərdə güzəşt nəzərdə tutulub. Başqa şirkətlərdə ticarət hesabı olan müştərilər öz hesablarını Investaza köçürdükləri zaman ticarət şərtlərində güzəştlər əldə edəcəklər. Bu kampaniya 31 yanvara qədər keçərlidir. Faydalanmağı təklif eləyirik. Gəlin ha, Investaza mütləq gəlin. Həm kampaniyanın şərtlərindən faydalanın, həm də Rövşən müəllimdən şəxsən yatırımın sirlərini öyrənin. Buyurub gələ bilərsiniz.